Gel gör. Az günün mübarek olsun. Özünüz bana az veriyorsan lütfen. Hadi bakalım. Yaxşı işleyim. Müəllim olmasın. Gələniz ölməsin. Aksan. Və hamı sağlam olaq. Heç kim xəstələnməsin. Bir də istəyirəm ki, bu koronavirus xəstəlik bizdən həmşəri getsin. Amin olsun. Ad günün mübarək. Gəl bura, ürəyində bir arzu tut. Aa, bu sönməyəndəndir. Təbriklər. Allah səni xoşbaxt eləsin inşallah. Gözəl günlər görəsən inşallah. Sağlam olasan. Atan ananı heç vaxt unutmayasan. Zəhmətini, əziyyətini. Sən sənə qurban olsun.